Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin çağrı mərkəzinin yeni inzibati ofisinin açılışı olub. Mərkəzdə bir sıra yeniliklər tətbiq ediləcək. Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin çağrı mərkəzində bugünə dək ümumilikdə 2 milyon 500 minə yaxın müraciət qəbul olunub. Bunu çağrı mərkəzinin yeni inzibati ofisinin açılış mərasimində Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev deyib. Bildirib ki, çağrı mərkəzi asan xidmət yarandığı gündən fəaliyyət göstərir. Çağrı mərkəzinin əsas məqsədi asan xidmət mərkəzlərinə göstərilən xidmətlərlə bağlı təklifləri, şikayətləri, iradları qəbul etmək və onun realizasını həyata keçirmək olub, yəni aidiyyatı şöbələri yönləndirmək olubdur. Biz cəmi 30 nəfərlik kollektivlə kiçik bir məkanda çağrı mərkəzini başladıq və gündəlik 3000-ə yaxın zəng qəbul edirdik. Və ümumi qəbul olunan zənglərin 5% civarında zəngləri itirirdik. Yəni həm əməkdaş sayının azlığından, həm kollektivin kiçik olmasının səbəbindən. Yeni ofisin açılışı bu problemi aradan qaldıracaq və daha heç bir vətəndaşın zəngi itirilməyəcək. Qurum sədri belə deyib. Bildirib ki, Yasamal rayonu Şərifzadə küçəsi 157 ünvanında yerləşən yeni çağrı mərkəzi müasir texnika və digər avadanlıqlarla təsis olunub. 2000 kvadrat metrə yaxın sahəni əhatə edən mərkəzdə ən son yeniliklər tətbiq edilib. Azərbaycanın istənilən regionundan stasionar telefonlardan 108 nömrəsini yığmaqla çağrı mərkəzinin xidmətlərindən ödənişsiz yararlanmaq mümkündür. 100 nəfərlik bir kollektivin eyni vaxtda işləyə bilməsinə, 100 nəfərin eyni vaxtda zənglərə cavab verilməsinə imkan verən bir infrastruktura malikdir. Ən son deməli texnoloji vasitələrdən burada istifadə olunur və deməli iki zal, böyük təlim otağı, böyük konfrans zalı, istirahət otağı, yəni bir çağrı mərkəzinin bu sahə üzrə beynəlxalq standartlara uyğun nə tələb olunursa, bugün gördüyünüz bu çağrı mərkəzində o standartlara əməl olunubdur. Mərkəzdə yalnız dövlət qulluğuna imtahanla keçən şəxslər işə götürüləcək. Onlar xüsusi təlimlərə cəlb olunacaqlar. Çağrı mərkəzi özəl sektorun xidmətləri ilə bağlı məlumatları da vətəndaşlara çatdıracaq. Xəyali Əziz, Ülviyyə Sabir qızı, Rüfət Ələkbərov, CBC. Türkiyə Milli